Salam YouTube izləyicilərim. Xoş gördük sizləri. Adobe Premiere dəsənin növbəti dərsini, daha doğrusu davamını təqdim edirəm sizə. Keçən dərs yarımçıq qalmışdı, davam edirəm. Daha sonra, məsəl üçün, səslər burada, səs buradadır, gördünüz mü? Burada səs görsənim. Burada yəni göstərəcəyim bu qədər, dostlar. Bugün sizə yeni bir dərs sizə deyəcəm. Bu blur, yəni belə deyək, videoda görüntünü belə deyək, göstərmək olmadı, göstərməmək üçün video effektlərdən gördünüz mü? Blur var, burada blur papkasından kamera blur görürsünüz, bulanıqlaşdırır bunu, gördünüz mü? Kamera blur gördünüz mü? Bulanıqlaşdırdı. Burada isə bu effect control-da isə bunun ölçüsünü tənzimləyirsiniz. Məsəl üçün neçə faiz, neçə dərəcədə istəyirsinizsə, tam bulanıqlaşdırmaq istəyirsinizsə 100% və ya az bulanıq istəyirsinizsə belə seçə bilərsiniz. Həmçinin istənilən effekti video tətbiq edən zaman keyfi elementlərdən istifadə edə bilərsiniz. Məsəl üçün belə deyək, bunu 0-da qoyub deyək ki, burada keyfini əlavə edirik, məsələn, başlanğıcdan sonra sonda deyək ki, bu bulanıqlaşsın, məsələn, bu hissədə bulanıqlaşsın. Onda bunu belə deyək, belə yox edirik. İndi baxın. Və ya biraz daha da qabağa gətirə bilərik. Veya bak geri ya da bir olmayan. Buradan da taktik ettim ulan. Yani sesim sizden asıl. Daha sonra bunları silmek için yelek tuşuna basırız. Silirik. Bunu da bağlayırız. Sonra channel blur var. Böyle de. Sonra channel blur, deməli, rənglər, deməsən, belə göstərim, bana siyahı görəcək. Məsələn, channel blur tətbiq edən zaman, belə deyək. Burada həmin o videoda olan rəngin açıq və ya biraz daha rəngli, belə deyək, rənglərlə oynanırlar burada channel blurda. Bulanıqlaşdırmasıdır. Burada daha sonra məsələn Ctrl-Z edib geridə qaytara bilər, həmçin delete edə bilər. Sonra compound blur var. Compound blur video, bu blur belə deyək ki, iki video, üst-üstə olan iki video arasında olan yəni belə deyək, tətbiq olunur bunlara. Yəni burada gördüyünüz kimi belə necə deyirlər, kub şəklində o bulanıqlaşma gedir burada. Təbii ki, yuxarıdakı videoya tətbiq olunur bu. Daha sonra sizə fast blur, directional blur daha doğrusu. Fast blur köhnə, belə deyək, köhnə premierlərdə tətbiq olunur. Sizə 2007-lərdə onlar istifadə demək olar ki, olmur. Yəni, eyni olduğu üçün, yəni, belə deyək ki, istifadə olması effektlər atılıb bu. 2018-də təqdim olunan zaman müəyyən dəyişikliklər var, baxa bilərsiniz. Sonra directional blur. Directional blur yazıda ən çox istifadə olunan effektdir. Videoda da işlənir, belə deyək, amma yazıda daha
aydın şəkildə bilərik bunu. Bu bəzi daha çoxlu yerinə verəcəm sizə məlumat. Daha sonra qaz simbolu var burada, gördüyünüz kimi qaz simbolu. Bu da belə deyək, televizor effekti kimi blur eləyir, qıraqlardan belə deyək, blur eləyir. Qaz simbolu istiqaməti, yəni fərqli istiqamətdən verir, yəni özünü seçə bilərsiniz. Şimdi burada horizontal vertikal, yəni horizontal və ya vertikal seçə bilərsiniz. Daha sonra şartın videonu daha da netləşdirir. Belə deyək, belə bulanıq videodursa, belə deyək, və ya keyfiyyət biraz zəif videodursa, bu netləşdirmək, yəni dəqiqləşdirmək üçün istifadə olunur. Daha sonra burada sonuncu, yəni blur effektinin sonuncu effektini, baxqada olan effektini, şartını, unshot mask, unshot mask deməli, rənglərin işıqlarının belə deyək, artırılmasını gördüyünüz kimi, baxın, daha biraz qabarıq şəkildə göstərir bunu və ya daha olduğu kimi saxlaya da bilərik. Yəni bu seçim sizdə nasıl, bu işıq, yəni bir istiqamətə işıq verilməyi burada göstərir. Bu qədər dostlar, özünüzə yaxşı baxın, kanalıma abunə olun, Doğru Cəfərli kanalına. Və dərslərin davamı gələcək, daha maraqlı videolar olacaq. Həmçə ingilis dili dərslərinin də növbəti bölümünün videosunu atacaq sizə. Biraz fasilə oldu, amma davam olacaq. İnşallah görüşərik. Sağ olun, özünüzə yaxşı baxın.